Hər il orta məktəb məzunlarının az da olsa bir qismi peşə təhsilinə üz tutur. Lakin bu, sanki universitet və kollec cəhdləri uğursuzluqla bitdikdən sonraki məcburi seçim xarakteri daşıyır. Halbuki təhsilə yanaşmada öndə olan ölkələrdə peşə təhsilinə münasibət tamamilə fərqlidir. Ölkəmizdə 2016-cı ildə Prezidentin fərmanı ilə Peşə Təhsili üzrə Dövlət Agentliyi yaradılıb. Məqsəd ölkədə peşə təhsili sahəsində dövlət siyasətinin həyata keçirilməsini, rəqabət qabiliyyətli ixtisaslı kadrların hazırlanmasını təmin etmək, ümumilikdə peşə hazırlığının səmərəliliyini artırmaqdır. Peşə təhsili sahəsində beynəlxalq təcrübənin tətbiqi, yeni infrastruktur layihələrin reallaşdırılması agentliyin əsas istiqamət sahələridir. Digər istiqamət isə peşə təhsili müəssisələri ilə özəl sektorun, iş axtaranların əməkdaşlıq imkanlarının genişləndirilməsidir. Hazırda ölkəmizdə fəaliyyət göstərən 72 peşə təhsili müəssisəsində 120 fərqli ixtisas tədris olunur. Ölkə üzrə peşə təhsilinə yiyələnən 24.819 nəfərin 3.968-i ilk peşə təhsili, 19.991-i texniki peşə təhsili, 860-ı isə yüksək peşə təhsili verən müəssisələrdə təhsil alır. Amma bu təhsil müəssisələrini bitirənlər bu və digər səbəbdən əmək bazarında ali təhsillilərin kölgəsində qalır. İş tapanlar isə daha aşağı gəlirli işlərdə çalışırlar. Elə 9 saylı Bakı Peşə Liseyində avtoelektrik ixtisasına yiyələnmiş Natiq Bəşirov da bu problemlə üzləşib. Peşəsinə uyğun yüksək maaşlı iş tapa bilməyən müsahibimiz idman sahəsinə yönəlib. Əksəriyyət ali təhsilləri üstünlük verir deyə. Yəni gördüm, Peşə Liseyin diplomuna görüm çox maraqlanmırlar. Əksəriyyətlə ali təhsil diplomu istəyirlər. Neçə il, mən 2015-də liseyi qutarmışam, o vaxtdan bəri elə diplom qalıb evdə. Heç bir yəni ki, bir işə yaramağı da yoxdur. Mən demək olar ki, idmanda daha çox gəlir əldə edirdim. Yəni ona görə tam yəni ona yönləndim. Yəni nəinki bəlkə də mən avtoelektrik işləsəydim, yəni o cürə yəni gəlir əldə edə bilməzdim ki, nəinki idmanda gəlir əldə edirdim. Müsahibimiz deyir ki, hazırda bu durumda olan yüzlərlə gənc var. Onlarla yüzlərlə mənim kimi oğlanlar vardı ki, liseyi oxuyub qutaranlar, amma heç bir o sahəyə yəni yönlənə bilmədilər. Əksəriyyəti məsəl üçün hərbidə işlədib, polisdə işlədib və ya bir başqa sənət sahibi oldular. Yəni məktəbin də liseyin daha doğrusu özünün də yəni o vaxt meyil göstərmədi çox uşaqlar, praktikasını aparmadılar, eləmədilər. Liseyin özü yönləndirməli idi. Çünki adi dərslə alınmır. Yəni uşaq ümumiyyətlə o sahəyə oxuyan adamlar gərək biraz praktikasını keçsin, eləsinlər ki, necə anlayışı olsun. Yəni belə əsas liseyin özündən çox şey asılır həvəsləndirmək üçün. Qeyd edək ki, vaxtaşırı təşkil olunan əmək yarmarkalarında peşə təhsili almış şəxslər üçün müəyyən imkanlar yaradılır. Məqsəd həm də peşə təhsili alan gəncləri işlə təmin etməkdir. Mayın 15-dən start götürən və hazırda davam edən Peşələr Festivalı da bu qəbildən olan layihələrdəndir. Ölkəmizdə ilk dəfədir bu miqyasda belə bir layihə həyata keçirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Məşğulluq Agentliyi tərəfindən təşkil olunan festival təkcə paytaxtı deyil, bölgələri də əhatə edir. Festivala qatılan şəxslər əmək bazarında peşələrə və bu peşələr üzrə bacarıqları olan tələblər və gələcəkdə əmək bazarının necə formalaşması barədə məlumatlar əldə edirlər. Bəs bugün gənclərdə peşə təhsilinə olan marağı artırmaq üçün daha hansı işlər görülməlidir? Ölkəmizdə peşə təhsilinin səviyyəsi qənaətbəxşdirmi? Peşə məktəblərindən məzun olan şəxsləri əmək bazarında nə gözləyir? Bugün sabahı saxlamadan bu barədə danışacağıq.